Sabunçu rayon polis idarəsi 42-ci polis bölməsinə Nardaran qəsəbə sakini Əminağa Babayevdə odlu silah sursat olması barədə əməliyyat məlumatı daxil olub. Bölmə əməkdaşlarının həyata keçirdikləri təxirə salınmaz əməliyyat axtarış tədbiri nəticəsində həmin şəxs saxlanılıb. Əminağa Babayev ifadəsi zamanı silahı yaşadığı evin həyətindəki su quyusunda gizlətdiyini bildirib. Qeyd edilən ünvana hal şahidlərinin iştirakı ilə baxış keçirilən zaman 12 metr dərin ərinliyində olan quyudan bir ədəd sandıqçasında 20 ədəd patron olan Kalaşnikov markalı avtomat aşkar olunaraq götürülüb. Atamla qalan silah olub, 90-cı illərdən yadıma gəlib, məndə olub silah. 2012-ci ildə avtomat olub, 2012-ci ildə atmışam su boyusuna. Polis işçiləri mənə çağırdılar, soruşdular, məlumat daxil olub, səndə avtomat silahı var. Mən də etiraf elədim, yerini göstərdim, suvisini çağırdılar. 42-ci polis şöbəsi əməkdaşlarının həyata keçirdikləri növbəti əməliyyat nəticəsində qanunsuz odlu silah sursat saxlamaqda şübhəli bilinən daha bir nəfər saxlanılıb. Həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində Nardaran qəsəbə sakini əvvəllər məhkum olunmuş Fəxrəddin Hacıyev tutularaq bölməyə gətirilib. Onun qəsəbə ərazisində yerləşən evinin həyətinə baxış zamanı torpağa bastırılan bir ədəd karabin markalı yivli tüfəng, 3 ədəd F1 qumbarası və alışqanı, 1 ədəd AK-74 avtomatına məxsus süngü bıçağı, 1 ədəd Makarov markalı tapanca, həmçinin 65 ədəd müxtəlif növ patron aşkar olunaraq götürülüb. Qeyd edilən faktlarla bağlı 42-ci polis bölməsində toplanan material araşdırılması üçün Sabunçu rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Şalə Bayramlı, Cabir Məmmədov, Səs TV.